Salam, hörmətli müəllimlər, hər vaxtınız xeyir olsun. Bugünkü webinarımız Coğraf Əfəndindən kompleks biliklər tələb edən sualların, test tapşırıqlarının yəni izah olacaq. Kompleks biliklər tələb edən suallar, yəni biz burada təbii ki, kompleks biliklər tələb edən suallar əsas etibarilə, xüsusilə bu mövzunu biz seçmişik, kompleks biliklər tələb edən suallardan, yəni burada demək olar ki, suallar eyni mövzudur, yəni sualların şərti eyni məna daşımaqdadır, düzgün olan və olmayan fikirlərdən söhbət gedir. Deməli, birinci sualımız belədir, düzgün olan fikirləri müəyyən edin. Deməli, birinci şərt, fikir belədir, Kiçik Qafqaz tektonik zonasında ölkəmizdə olan bütün iqlim yarımtiplərinə rast gəlinir. Yəni, Kiçik Qafqaz tektonik zonasında təbii ki, bir çox iqlim yarımtiplərinə biz rast gələ bilərik. Bilirik ki, ölkəmizdə əsas etibarilə bir neçə iqlim yarımtipi var, 9 iqlim yarımtipi mövcuddur və bu iqlim yarımtiplərindən bəziləri Kiçik Qafqaz tektonik zonasında ümumiyyətlə rast gəlinmir. Misal üçün, qeyd edə bilərəm ki, bütün fəsillərdə bol yağıntılı soyuq iqlim Kiçik Qafqaz tektonik zonasında rast gəlinməyən iqlim tipidir. Bütün fəsillərdə bol yağıntılı soyuq iqlim. Deməli, birinci fikir doğru deyil. İkinci fikrə nəzər yetirək. O Edel dənizinin aid olduğu okean Oranj çayının eroziya bazisidir. Məlum məsələdir ki, O Edel dənizi Atlantik okeanına aiddir və Atlantik okeanında yerləşir. Onun eroziya bazisi əlbəttə ki, O Edel dənizi Atlantik okeanında yerləşir və eyni zamanda Oranj sayda həmçinin Atlantik okeanına tökülür. Oranj sayının yerini yəqin ki, bilirsiniz. Bu, Afrikanın cənubunda və cənub-qərb hissəsində Atlantik okeanının şərq sahilində Atlantik okeanına daxil olur. Yəni, ikinci fikir də doğrudur təbii ki. Birinci fikir yanlış, ikinci fikir doğrudur. Üçüncü fikirdə qeyd olunur ki, Zagros dağlarında paleotektonik hərəkətlər üstünlük təşkil edir. Yəni, məlum məsələdir ki, Zagros dağları İran ərazisində yerləşir, Cənub-Qərbi Asiyada. Paleotektonik və neotektonik hərəkətlərin mahiyyətini biz bilirik. Paleotektonik hərəkətlər əsas etibarilə deməli, qədim dövrlərdə, qədim eralarda baş vermiş hərəkətlər kimi qiymətləndirilir. Arxey, protozoy, paleozoy, mezozoy. Amma kainozoy arasında təbii ki, kainozoyun başlanğıcından bu yana neotektonik hərəkətlər baş verir və davam etməkdədir. Zagros dağları təbii ki, litosfer tavalarının konvergent sərhədində yerləşdiyi üçün Zagros dağlarında neotektonik hərəkətlər üstünlük təşkil edir. Deməli, üçüncü fikir doğru deyil. Dördüncü fikirə nəzər yetirsək, Respublikamızda fəsil dəyişkənliyinin aydın müşahidə olunmadığı məntiqə mövcuddur. Dördüncü fikrə ilk baxışdan nəzər yetirən zaman bizə elə gəlir ki, bu fikir yanlışdır. Əslində, bu fikir yanlış deyil. Biz bilirik ki, Respublikamız təbii ki, 38-42-ci paralellər arasında yerləşir, yəni mülayim və subtropik iqlim qurşaqlarında, mülayim çıxanma qurşağında yerləşir və ölkəmizdə ilk baxışdan əlbəttə ki, qeyd edə bilərik ki, fəsil dəyişkənliyi aydın müşahidə olunur. Lakin ölkəmizdə bəzi məntəqələr var ki, orada fəsil dəyişkənliyi aydın müşahidə edilmir. Yəni bu məntəqələr əsasən qar xəttindən yuxarıda yerləşən, əsasən 3900-4000 metrdən yuxarıda yerləşən ərazilərdir ki, onlar il boyu demək olar ki, soyuq olur və yay ilə qış arasında fəsil dəyişkənliyi aydın müşahidə edilmir. Yəni dördüncü fikir doğrudur. Beşinci fikrə nəzər yetirsək, Nil çayı yay aylarında bol sulu olur. Təbii ki, Nil çayının yerini təbii ki, bilirsiniz, Nil çayı Afrikanın şimal hissəsində hərəkət edir. Onun Ağ Nil, Mavi Nil məşhur qolları var, əsas qolları var daha doğrusu. Nil çayının böyük səhradan keçməsinə baxmayaraq, yay aylarında bolsuz olmasının səbəbləri vardır. Bu səbəblərdən ən önəmlisi Nil çayının qidalanmasıdır və bu qidalanma daha çox yağış suları ilədir. Bilirsiniz ki, Nil çayının mənbəyi qismən ekvatorial, daha çox subekvatorial iqlim qurşağında yerləşdiyinə görə Nil çayında yay aylarında təbii ki, onun bol sulu dövrünün yaşadığını biz görə bilərik. Yəni, burada biz bilməliyik ki, hava kütlələri yayda şimal istiqamətində hərəkət edir və Nil çayının o yuxarı axarında, yəni onun qollarının üzərində, əsas qollarının üzərində, daşıyıcı qollarının üzərində yayda ekvatorial hava hakim olduğuna görə il boyu bol sulu olmur, lakin yay aylarında bol sulu olur. Yəni, beşinci fikir doğrudur. Altıncı fikirə nəzər yetirsək, Respublikamızda inzibati rayonların sayı şəhərlərin sayından daha çoxdur.
Azərbaycan Respublikasının hal-hazırda bölgüsünə əsasən siyasi inzibati bölgəyə əsasən respublikamızda 66 inzibati rayon, 79 şəhər var. Yəni bunları əzbərdən bilməyə ehtiyac yoxdur. Əlbəttə ki, şəhərlərin sayı inzibati rayonların sayından çoxdur. Bu ifadə doğrudur. Amma burada qeyd olunduğu kimi respublikamızda inzibati rayonların sayı şəhərlərdən çoxdur. Bu ifadə isə yanlışdır. Yəni bir şeyi nəzərə çatdırmaq istəyirəm ki, bir məsələni. Misal üçün qeyd eləyə bilərəm ki, Xaçmaz inzibat rayonunda Xaçmaz şəhərlə bərabər Xudat şəhəri var. Cəlilabad inzibat rayonunda Cəlilabad və Göytəpə şəhərləri var. Füzuli və Horadiz şəhərləri Füzulidə, Tərtər Ağdərə şəhərləri Tərtərdə. Sonra deməli Goranboyda Goranboy və Dəlməmmədli şəhəri, Tovuzda Tovuz və Qovlar şəhəri. Məsələn bunları qeyd etmək olar. Eyni zamanda bəzi şəhərlərimiz var ki, onlar inzibat rayon mərkəzi deyil. Məsəl üçün bildiyiniz kimi Şirvan şəhəri inzibat rayon mərkəzi deyil, Bakı şəhəri inzibat rayon mərkəzi deyil. Eyni zamanda Gəncə, Mingəçevir, Xankəndi şəhərləri inzibat rayon mərkəzləri deyil. Beləliklə bu sualımızın doğru cavabı A bəndidir, 2, 4, 5. Yəni bizdən burada düzgün olan fikirləri müəyyən etməyimizi soruşur. İkinci sualda göründüyü kimi düzgün olmayan fikirlərin verildiyi bəndi müəyyən edin. Xüsusilə bu test tapşırıqları bu tip sualların izahı üçün hazırlanıb. Yəni burada xüsusi düzgün olan və olmayan fikirlərin seçilməsi ön plana çıxıb daha çox bu test tapşırıqlarında. Əlbəttə ki, bu sualda, yəni ikinci sualda birinci fikir belədir ki, Filippin, Sulu, Sulaves və Beaufort dənizləri coğrafi mövqeyinə görə adalar arası dənizlərdir. Bilirsiniz ki, Filippin dənizi, Sulu və Sulaves dənizləri coğrafi mövqe itibarilə adalar arası dənizlərdir. Beaufort dənizi isə materikin kənarında yerləşdiyi üçün o kənar dəniz sayılır. Yəni dənizlərin coğrafi mövqeyinə görə onları üç qrupa bölmək olar. Daxili, kənar və adalar arası. Daxili dənizin əsas mahiyyəti ondan ibarətdir ki, o materikin daxilində yerləşib okeanla boğaz vasitəsilə əlaqəsi olmalıdır. Kənar dəniz isə materikin kənarına söykənib adalar və sualtı tirələr adalar qövsü və sualtı tirələrlə okeandan əlbəttə ki sərhədləri bilinməlidir. Təbii ki adalar arası dənizlər isə ətrafında adalar əhatə olunur və onun adalar dəniz olduğu ortaya çıxır. Deməli birinci fikirdə Filippin Sulu Sulaves dənizləri əsasən coğrafi mövqe itibarilə adalar arası dənizlərdir, amma Beaufort dənizi deyil. Ona görə birinci fikir doğru deyil. Bizə lazım olan doğru olmayan fikirlərdir bu sualın şərtinə əsasən. Ona görə birinci fikri biz cavabda qeyd etməliyik. İkinci fikirə nəzər yetirsək görə bilərik ki, havanın temperaturu artdıqca havanın su buxarıyla doyma həddi artır. Məlum məsələdir ki, 1 kub metr havanın su buxarı saxlama qabiliyyəti, istənilən havanın su buxarı saxlama qabiliyyəti ümumiyyətlə qeyd etsək, havanın temperaturundan birbaşa asılıdır. Yəni havanın temperaturu artdıqca havanın su buxarı saxlama qabiliyyəti, yəni onun doyma həddi artır. Misal üçün orta məktəb dərsliklərində də bu öz əksini tapmışdır. Tutaq ki 0 dərəcədə 1 kub metr hava 5 qram su buxarı saxlaya bilirsə, 10 dərəcədə 9 qram saxlaya bilir, 20 dərəcədə 17 qram saxlaya bilir və s. Yəni ikinci fikir doğrudur. Üçüncü fikir isə Suiti və Durnev adaları eyni ölkəyə məxsusdur. Xəzər dənizini biz Xəzər dənizinin xəritəsinə nəzər yetirsək görə bilərik ki, Xəzər dənizinin şimal şərq hissəsində, şərq tərəfində əsasən Qazaxstan Respublikası ərazisində, yəni dənizdəki ərazisində təbii ki, Suiti və Durnev adaları Qazaxstan Respublikasının ərazisinə aiddir, yəni Qazaxstana aiddir. Üçüncü fikir doğrudur. Dördüncü fikirdə Avropa qitəsində yalnız iki federativ monarxiya ölkəsi mövcuddur. Təbii ki, Avropa qitəsində monarxiya ölkələr çoxdur. Lakin eyni anda həm federasiya, həm monarxiya olan iki ölkə var. Bunun birincisi Belçika və ikincisi isə İspaniyadır. Onlar inzibati ərazi quruluşuna görə federativ, idarə etməsinə görə isə monarxiya ölkələr sayılır. Dördüncü fikir doğrudur. Beşinci fikirə nəzər yetirsək, müvəqqəti küləklərə Coriolis qüvvəsi təsir etmir. Ümumiyyətlə bilmək lazımdır ki, yer kürəsində hərəkət edən nə varsa, onlar Coriolis qüvvəsinin təsirinə məruz qalırlar. Çaylar, okean cərəyanları, küləklər, istər daim olsun, istər müvəqqəti, istər mövsüm fərq etməz. Bütün küləklər Coriolis qüvvəsinin təsirinə məruz qalır. Yəni 5-ci fikir yanlışdır. 6-cı fikirə nəzər yetirsək görə bilərik ki, yer qabığının qranit və bazalt qatları arasında keçid Benioff sərhədi adlanır. Biz bilirik ki, yer qabığı üç qatdan ibarətdir. Çökmə qat, qranit qat və bazalt qat. Qranit və bazalt qatları arasında yerləşən sərhəd əlbəttə ki, Benioff sərhədi deyil, Konrad sərhədi adlanır. İkinci sualımızın doğru cavabı yenə də A bəndində
qeyd edilmişdir. Üçüncü suala nəzər yetirsək, görə bilərik ki, sualda qeyd edilib ki, Şimali Amerika materikinə aid olmayıb, lakin yalnız digər iki materikə aid olan xüsusiyyətləri seçin. Yəni burada əsas məqsəd ondan ibarətdir ki, Şimali Amerika materikinə aid olmayan, lakin digər iki materikə aid olan xüsusiyyətləri biz seçməliyik. Birinci şərtə baxırıq, birinci fikrə nəzər yetirdiyimiz zaman monarxiya və monarxiya idarə etmə quruluşuna malik olan ölkələr və ya ölkə mövcuddur. Təbii ki, biz Amerika qitəsində ümumiyyətlə nəinki Şimali Amerikada materikində Amerika qitəsində monarxiya idarə etmə quruluşuna malik olan ölkə görmək mümkün deyil. Belə bir ölkə mövcud deyil. İkinci şərtə nəzər yetirsək, təbii ki, bizdən doğru olmayan. İndi burada bir məqam var. Yəni, Şimali Amerikada monarxiya idarə etmə quruluşuna malik olan ölkə mövcud deyil. Amma digər iki materikdə, yəni misal üçün Avrasiya materikində və Afrika materikində monarxiya idarə etmə quruluşuna malik olan ölkələr mövcuddur. Deməli, birinci şərt bizim sualımızın, birinci fikir bizim sualımızın şərtinə görə düzgün sayılır. İkinci fikirə nəzər yetirdiyimiz zaman görə bilərik ki, sahillərində mərcan mənşəli adalara rast gəlinmir. Şimali Amerika materikinin cənub sahillərində, əlbəttə ki, Karib dənizi, Meksika körfəzi ətrafında mərcan mənşəli adalara rast gəlinir. Mərcan mənşəli adalar bilirsiniz ki, əlbəttə ki, daha çox isti enliklərdə, yəni tropik enliklərdə mərcanların qalıqlarından yaranan adalardır. Şimali Amerika materikinin də cənub hissəsində kifayət qədər isti enlikləri əhatə edən ərazilər var və bu rast gəlinir. Üçüncü fikrə nəzər yetirsək, görə bilərik ki, ərazisi iki işıqlanma qurşağında yerləşir. Ümumiyyətlə, yer kürəsində 5 işıqlanma qurşağı var. İşıqlanma qurşağlarının sərhədləri daha çox tropik xətləri və qütb dairə xətləri ilə müəyyən edilir. Və nəzər yetirsək, Şimali Amerika materikində həm tropik xətti ilə, həm də qütb dairə xətti ilə kəsildiyi üçün 3 işıqlanma qurşağı mövcuddur. Deməli, Şimali Amerika materikinin ərazisi iki işıqlanma qurşağında yerləşir ifadəsi yanlışdır. Yəni, Şimali Amerika deməli, materiki 3 işıqlanma qurşağında yerləşir. Amma burada təbii ki, digər 2 materik deyil, digər 3 materikin, yəni Avstraliyanın, Afrikanın, Avrasiyanın sahillərində də biz yenə mərcan mənşəli adalara rast gələ bilərik. Sonra dördüncü, təbii ki, burada Şimali Amerikaya aiddirsə, artıq bu bizim doğru cavabımız ola bilməz. Deməli, dördüncü sahillərində daxili dəniz mövcuddur. Əlbəttə ki, Şimali Amerikanın sahillərində heç bir daxili dəniz mövcud deyil, amma Afrikanın və eyni zamanda deməli, Avrasiya materikinin sahillərində daxili dəniz mövcuddur. Dördüncü fikir doğrudur. Beşinci fikirdə mülayim muson iqlim tipi müşahidə edilir. Düzdür. Şimali Amerikada mülayim muson iqlim tipi rast gəlinmir, amma digər iki materikdə deyil, yalnız Avrasiya materikində mülayim muson iqlim tipi rast gəlinir. Ona görə bu bizim doğru cavabımız deyil. Və 6-cı şərtdə 6500 metrdən yüksək zirvə mövcuddur. Biz burada bütün dağların zirvəsini bilməyimizə ehtiyac yoxdur. Hər bir materikin ən yüksək zirvəsini bilmək kifayət edər ki, Şimali Amerika materikində ən yüksək zirvə 6194 Denali və ya McKinley zirvəsidir. Və digər materiklərdə isə Avrasiya materikində əlbəttə ki, daha hündür zirvələr var. Eyni zamanda Cənubi Amerika materikində daha hündür zirvələr var. Cənubi Amerika materikində 6960 metr Aconcagua zirvəsi, Avrasiyada isə deməli 8848 metr Everest zirvəsi. Bu sualımızda doğru cavab A bəndi olur. Yəni 1, 4, 6. Və dördüncü sualda qeyd edilib ki, doğru olan fikirlərin verildiyi bəndi müəyyən edin. Deməli, dördüncü sualda birinci fikir ondan ibarətdir ki, məhəllin planında ölçmə işləri yalnız baş miqyasla aparılır. Biz əlbəttə ki, kartografik təsvirlər mövzusundan bilirik ki, xəritələrdə iki cür miqyas mövcuddur. Baş miqyas və xüsusi miqyas. Yəni, ümumiyyətlə, plan, xəritə, qlobus bunlar kartografik təsvirlərdir. Amma plan və qlobus təhrifsiz, xəritə isə təhriflidir. Ona görə xəritələrin tərtibatında kartografik proyeksiyaya ehtiyac var, amma planda ehtiyac yoxdur. Çünki plan kiçik ərazilərin təsvirində istifadə edilir və burada da təhrifin olmadığı ortaya çıxır. Yəni, məhəllin planında ölçmə işləri yalnız baş miqyasla aparılır ifadəsi doğrudur. Çünki burada xüsusi bir miqyas tapmaq mümkün deyil, yəni paralel və meridianlar yoxdur, bir də ki, təhrif yoxdur nəticə etibarilə. Deməli, birinci fikir doğrudur. İkinci fikirə nəzər yetirsək,
Təbiətdə suyun kiçik dövranında iştirak edən su kütləsinin deməli suyun böyük dövranında iştirak edən su kütləsindən daha çoxdur. Əlbəttə ki, təbiətdə suyun iki cür dövranı var, böyük dövran və kiçik dövran. Təbiətdə suyun böyük dövranı daha mürəkkəb bir dövrandır, lakin böyük dövran quru okean arasında əlaqəni təmin edir. Amma bu arada qeyd etmək istəyirəm ki, yer səthində bir ildə buxarlanan su ilə yağan yağıntının miqdarı bir-birinə bərabərdir. Lakin okeanların, yəni okeanlarda olan kiçik dövranda, yəni sadə dövranda belə demək olarsa, daha çox su kütləsi iştirak edir, ifadəsi doğrudur. Bunun da səbəbi odur ki, okeanların sahəsi daha böyükdür. Yəni bu böyük sahə əlbəttə ki, kiçik dövranda iştirak edən su kütləsinin payının çox olmasına səbəb olur. İkinci fikir doğru fikir sayılır. Üçüncü fikrə baxsaq, təbii ki, İsti okean cərəyanları hərəkət etdiyi hissələrdə yüksək təzyiq formalaşır. Təbii ki, siz bilirsiniz ki, okeanlarda isti və soyuq cərəyanlar və neytral cərəyanlar vardır. Onlar xəritədə qırmızı rənglə isti cərəyanlar, göy rənglə soyuq cərəyanlar, yaşıl rənglə neytral cərəyanlar göstərilir. Əsasən burada iqlimə təsir edə biləcək isti və soyuq cərəyanlardır. İsti okean cərəyanları hərəkət etdiyi hissələrdə alçaq təzyiq formalaşır, yüksək təzyiq formalaşa bilməz. Çünki isti okean cərəyanı alçaq təzyiqin formalaşmasına səbəb olduğu halda orada qalxan hava formalaşır və qalxan havada bol yağıntı gətirir həmin əraziyə. Və biz materiklərin sahillərinə nəzər yetirsək, orada gördüyümüz isti okean cərəyanlarının materiklərə olan təsiri əlbəttə ki, alçaq təzyiqin və qalxan havanın yaranmasına nəticələnir. Üçüncü ifadə yanlışdır, üçüncü fikir yanlışdır. Dördüncü fikrə nəzər yetirsək, yer kürəsində üst bataqlıqların sahəsi alt bataqlıqların sahəsindən daha çoxdur. Məlum məsələdir ki, yer kürəsində bataqlıqlar, əsas bataqlıqlar rütubətlənmə əmsalının vahiddən böyük olduğu ərazilər üçün xarakterikdir. Amma eyni zamanda bəzi ərazilərdə bataqlıqlar rütubətlənmə əmsalının vahiddən kiçik olduğu ərazilərdə də rast gəlinə bilir. Buna görə bataqlıqları biz iki yerə bölə bilərik. Üst bataqlıqlar və alt bataqlıqlar, yəni biz bilməliyik ki, daha çox bataqlıqlar, burada hansısa bataqlığın sahəsini hesablamaya ehtiyacı yoxdur. Yəni biz bilməliyik ki, bataqların daha çox hissəsi əmsalın vahiddən böyük olduğu yerlərdə formalaşır. Bu da üst bataqlıqlara aiddir. Və biz buradan qərara gəlirik ki, üst bataqlıqların sahəsi alt bataqlıqların sahəsindən daha çoxdur. Yəni dördüncü fikir doğrudur. Beşinci fikrə nəzər yetirsək, orada qeyd olunub ki, buxarlanma ilə buxarlanma qabiliyyəti arasındakı fərqin buxarlanma qabiliyyəti hesabına artması fiziki aşımanın intensivliyinin azalmasına səbəb olur. Yəni, buxarlanma ilə buxarlanma qabiliyyəti arasında fərq əlbəttə ki, quraqlıq dərəcəsi kimi qiymətləndirilir. Bu fərqin artması, həm də buxarlanma qabiliyyəti hesabının artması əlbəttə ki, ərazidə quraqlıq dərəcəsini artırır. Quraqlıq dərəcəsinin artması xəbər verir ki, bizə həmin ərazidə temperaturun amplitudu çox yüksəkdir, sutqalıq amplitud yüksəkdir. Və bu amplitudun yüksək olduğu ərazilərdə fiziki aşınmanın intensivliyi azala bilməz, intensivliyi əksinə artmalıdır. Aşınmanın növləri haqqında məlumatınız var, fiziki, kimyəvi və üzvü aşınma olaraq, eyni zamanda mexaniki aşınma olaraq qeyd edə bilərik. Deməli, 5-ci fikir təbii ki, yanlış fikirdir. 6-cı fikirdə isə il ərzində orta hesabla insanın sağlamlığı və həyat fəaliyyəti üçün ümumi ehtiyaclarının toplusu istehlak səbəti adlanır. Yəni, hər bir ölkənin özünə məxsus bir istehlak səbəti vardır. Bu özünə məxsusluq əsasən ölkənin ümumdaxili məhsulunun adam başına düşən gəlirinə görə və eyni zamanda onun iqtisadi inkişaf səviyyəsinə görə, həyat səviyyəsinə görə müəyyən olunur. Əlbəttə ki, bu ölkələrdə fərqlidir. İstənilən ölkədə istehlak səbətinin maddi dəyəri fərqli ola bilər, amma bütün hallarda bunların cəmi istehlak səbəti adlanır. Əlbəttə 6-cı fikir doğru fikirdir. Deməli, 6-cı fikir doğru fikirdir. Biz də burada təbii ki, doğru olan fikirləri qeyd etdik. Və növbəti, deməli, bu sualda bir daha bu suala qayıtmaq istəyirəm. Birinci fikrimiz doğrudur. İkinci fikrimiz təbiətdə suyun kiçik dövranında iştirak edən su kütləsi, suyun böyük dövranında iştirak edən su kütləsindən daha çoxdur. Doğru fikirdir. Yer kürəsində üst bataqların sahəsi, alt bataqların sahəsindən daha çoxdur. Deməli, doğru fikirdir. Bir də burada 6-cı fikir də doğrudur. Amma o burada qeyd olunmayıb. Təbii ki, burada 1, 2, 4, 6 da düzgün olacaq. İl ərzində orta hesabla insanın sağlamlığı və həyat fəaliyyəti üçün minimum ehtiyaclar toplusu istehlak səbəti adlanır. Yəni, burada cavabımız əslində 1, 2, 4, 6 olacaq. Texniki xəta olub burada. Davam edək. Deməli, 5-ci sualda qeyd edilir ki,
Aşağıda verilmiş fikirlərin aid olduğu coğrafi obyekti seçin. Deməli, coğrafi obyektin düzgün olan ifadələri seçin. Burada 5 şərt qeyd edilir və bu şərtlərə əsasən biz fikirlərimizi cəmləşdirməliyik. Əlbəttə, birinci şərtdə qeyd olunur ki, litosfer tavalarının konvergent sərhəddində yerləşir. Təbii ki, litosfer tavalarının konvergent sərhəddi bizə məlumdur, tavaların toqquşma zonasıdır. İkinci, magmatik və metamorfik süxurlara rast gəlinmir. Əlbəttə ki, magmatik və metamorfik süxurlara rast gəlinməyə bilər hansısa bir ərazidə. İrrigasiya prosesi həyata keçirilir və il boyu kölgənin uzunluğu sıfıra bərabər olmur. Birinci şərtə nəzər yetirirəm, birinci fikrə. Günəş şüalarının maksimum və minimum düşmə bucaqları arasındakı fərq 47 dərəcədən az ola bilməz. Siz bilirsiniz ki, günəş şüaları əlbəttə ki, yalnız tropik şıxlanma qurşağının daxilində, yəni maksimumla minimum fərq 47 dərəcədən az ola bilər. Yəni, biz burada hesablama aparsaq, təbii ki, bunu tapa bilərik ki, deməli, tropik şıxlanma qurşağı daxilində olan istənilən məntəqədə 47 dərəcədən az ola bilər. Amma günəş şüalarının maksimum minimum düşmə bucaqları arasındakı fərq 47 dərəcədən az olmursa, deməli, bu mütləq mülayim işıqlanma qurşağına və yaxud da qütb işıqlanma qurşağına malik olacaq. Yəni, burada bizə artıq sualın şərtində qeyd olunan, əlbəttə ki, deməli, kölgənin uzunluğunun sıfıra bərabər olmur ifadəsi birinci şərtin doğru olduğuna imkan yaradır. İkinci şərtə baxdığımız zaman görə bilərik ki, platformanın emmə sahəsində yerləşə bilməz. Əlbəttə, ikinci fikir doğrudur. Burada litosfer tavalarının konvergent sərhəddindən söhbət gedirsə, burada platformanın emmə sahəsində yerləşə bilməz. İkinci fikir doğrudur. Üçüncü fikrə nəzər yetirsək, görə bilərik ki, rütubətlənmə əmsalı vahiddən böyükdür. İrrigasiya prosesi gedən bir ərazidə rütubətlənmə əmsalı vahiddən böyük ola bilməz. Sonra dördüncü fikrə nəzər yetiririk. Ərazisinin çox hissəsində kristallik bir növrə səthə çıxır. Əgər magmatik metamorfik süxurlara rast gəlinmirsə, deməli burada kristallik bir növrə səthə çıxmır. Təbii ki, bu kristallik bir növrə səthə çıxır ifadəsi yanlışdır. Beşinci, astana və şəlalələrin yaranması üçün təbii şərait mövcud deyil. Əlbəttə ki, magmatik və metamorfik süxurlar olmadığı bir yerdə astana və şəlalələr yarana bilməz, formalaşa bilməz. Astana və şəlalənin formalaşması üçün magmatik süxurların olması şərtdir. Beşinci ifadə, deməli, düzgün ifadədir. Yəni, astana və şəlalənin yaranması üçün təbii şərait mövcud deyil. Deməli, bu sualda doğru cavabımız 1-2-5-dir. Amma bir dənə sonuncu burada 6-cı şərti mən izah eləmək istəyirəm. Üst bataqlıqlar geniş sahə tutur. İrrigasiya prosesi baş verdiyi bir ərazidə, yəni rütubətlənmə əmsalının vahiddən kiçik olduğu bir ərazidə əsasən alt bataqlıqlarına biz daha çox rast gələ bilərik. Misal üçün, kür ərazivalığı üçün bunu qeyd eləmək olar. 6-cı sualda qeyd edilib, deməli, modelə uyğun cavabı müəyyən edin. Gördüyünüz kimi model verilib, həmin modelə əsasən uyğunlaşdırma aparmalıyıq. Burada təbii ki, A bəndində qeyd olunur ki, Niger çayı, əlbəttə Niger çayı subekvatorial, yəni Niger çayı subekvatorial iqlim qurşağında yerləşir, onun toplayıcı hövzəsi əsasən. Dunay çayı mülayim iqlim qurşağında yerləşir və onlar Atlantik okeanına aiddir. Yəni, burada əlbəttə birinci Niger çayıdır, o subekvatorial qurşağa uyğun gəlir. İkinci, yəni subekvatorial qurşaqdır, yəni Niger çayına subekvatorial iqlim qurşağı uyğun gəlir. Sonra üçüncü Dunay çayıdır, dördüncü isə mülayimdir, Dunay çayı mülayim iqlim qurşağında yerləşir. Beşinci isə bu çaylar hər ikisi, yəni Niger və Dunay çayları Atlantik okeanına tökülür, yəni Atlantik okeanına aiddir. Sonra B bəndinə baxaq, təbii ki, burada A bəndi doğrudur, amma digər bəndləri də izah eləməyə ehtiyac var. Qoşa qızıl yatağıdır, yəni bir qoşa iki qızıl doğrudur, üç ipək, dörd mis, ipək mis yatağı deyil, amma bunlar hər ikisi filiz yatağıdır. S bəndə nəzər yetirsək, görə bilərik ki, Oxot kənar dənizdir, ondan sonra yəni 1-ə 2 uyğun gəlir, 3 Arafur daxili dənizdir, ifadəsi yanlışdır. Sahit okeanı, amma bunlar hər kisi, deməli, burada S bəndi də düzülüş pozulmuşdur. D bəndə nəzər yetirsək, görə bilərik ki, çökmə torf, yəni torf çökmə süxurdu. Eyni zamanda magmatik qineis, bilirsiniz ki, qineis magmatik süxur deyil, qineis metamorfik süxurdu. Amma bunlar yer qabında yerləşir, burada düzülüş doğru düzgün deyil.
Ona göre yanlış bende olacak bunlar da. Yani bu de bende de. Niye bende nəzər yetirsək görə bilər ki, Passat termik təzyiqlə, Passat termik yox, dinamik təzyiqlə başlayır. Üçüncüdə isə qərb dinamik təzyiq, qərb də dinamik təzyiq qurşağından başlayır. Doğrudur. Hər ikisi yüksək təzyiqdir. Amma burada Passatın termik olması yanlışdır. Ümumilikdə burada A bəndi doğru bənddir. Yəni bir daha təkrar edirəm. Niger çayı subekvatorial, Dunay çayı mülayim və hər ikisi Atlantik okeanına tökülür. Doğru ifadələrdir. Yəni A bəndi doğru bənddir. Növbəti 7-ci sualımızda düzgün olan fikirləri müəyyən edin. 7-ci sualda qeyd edilir ki, eyni əraziyə məxsus olan topografik xəritə icmal topografik xəritədən daha böyük ölçüyə malikdir. Misal üçün, hansısa bir iqtisadi rayonumuzun topografik xəritəsi onun icmal topografik xəritəsindən daha böyükdür. Ölçü olaraq, yəni xəritənin ölçüsündən danışdıq biz burada. Yəni niyə görə belə olur? Çünki bilirsiniz ki, topografik xəritələr daha çox böyük miqyaslı, icmal topografik xəritələr orta miqyaslı tərtib edildiyi üçün avtomatik olaraq böyük miqyaslı xəritənin ölçüsü də böyük olacaq. Birinci şərt doğrudur. İkinci fikrə nəzər yetirək, şimal yarım kürəsində su səthinin sahəsi quru səthinin sahəsindən daha böyükdür. Siz bilirsiniz ki, şimal yarım kürəsində və cənub yarım kürəsində hər iki yarım kürədə su qurudan daha böyükdür. Burada heç bir hesablama ehtiyacı yoxdur. Yəni qurunun və suyun sahəsini bilən əlbəttə ki, şimal yarım kürəsində qurunun deməli eyni zamanda cənub yarım kürəsində qurunun sudan az olduğunu qeyd edə bilər. Yəni şimal yarım kürəsində su səthinin sahəsi quru səthinin sahəsindən daha böyükdür. İfadəsi doğrudur. Yəni fikirləşin ki, yer kürəsinin 510 milyon kvadrat kilometrlik bir sahəsi var. Onun yarısı şimal, yarısı cənub yarım kürəsindədir. Amma şimaldakı qurunun cəmini toplasaz, əlbəttə ki, o suyun yarısı qədər olacaqdır. Deməli ikinci ifadə doğrudur. Burada çaşdırıcı bir məqam var. Yəni çaşdırıcı məqam odur ki, biz qeyd edirik ki, həmişə şimaldakı quru cənubdakı qurudan çoxdur. Amma şimaldakı su şimaldakı qurudan, deməli şimaldakı quru şimaldakı sudan çox deyil. İkinci şərt doğru ifadədir. Üçüncü şərtə baxsaq, yazılıb ki, Balakən, Qazax, Sədərək və Culfa inzibat rayonları yalnız bir inzibat rayonla həmsərhəddir. Təbii ki, Balakən rayonu Zakatala, Qazax təbii ki, Axstafa, Sədərək, Şərur, Culfa isə Babək və eyni zamanda Ordubadla həmsərhəddir. Təbii ki, burada Culfa pozur. Üçüncü şərt, üçüncü fikir yanlışdır. Dördüncü fikirdə qeyd olunub ki, Oxot dənizinin 1 kub metr suyundan alınan duzun miqdarı Tasman dənizinin eyni həcmdə suyundan alınan duzun miqdarından daha çoxdur. Yəni bilirik ki, Oxot dənizi 50-60-cı enişlərdə yerləşdiyi halda Tasman dənizi 30-40-cı enişlərdə yerləşir. Təbii ki, bu enişlərdə yerləşmə də onların duzluğunun fərqli olmasını gətirib çıxarır. Oxot dənizinin 1 kub metr suyundan alınan duzun miqdarı Tasman dənizinin eyni həcmdə suyundan alınan duzun miqdarından daha çox ola bilməz. Çünki burada coğrafi eniliş məsələsi var. Deməli, dördüncü fikir yanlışdır. Qazaxıstan Xırda Təpəli Tarim platformasında yerləşir. Tarim platforması Mərkəzi Asiyada Təşkiləməkan Səhrasının olduğu ərazidir. Tarim yenidən fəallaşmış bir ərazidir. Tarim platformasında Təşkiləməkan Səhrası yerləşir, amma Qazaxıstan Xırda Təpəli şimaldadır. Bu da doğru fikir deyil. Altıncı, Respublikamızda Trias çöküntüləri, deməli Trias çöküntüləri bir təbii vilayət ərazisində səhətə çıxmışdır. Azərbaycanda bilirsiniz ki, Paleozoy, Mezozoy və Kaynozoy çöküntüləri yayılmışdır. Əsas etibarilə Mezozoyun Trias çöküntüləri yalnız və yalnız Naxçıvan deməli Orta Araz təbii vilayətində səhətə çıxmışdır. Və elə bu sualda bizim doğru cavabımız 1, 2 və 6-dır. A bəndində qeyd edilmişdir. Növbəti 8-ci sualımızda qeyd edilir ki, düzgün olmayan ifadəni deməli müəyyən edin. Düzgün olmayan ifadəni müəyyən edin. Təbii ki, birinci fikir burada böyük yetilik ölkələrində iqtisadiyyatın 4 sektorunun hamısı mövcuddur. Böyük yetilik ölkələrini bilirik. Təbii ki, bunlar Amerika Birləşmiş Ştatları, Kanada, Böyük Britaniya, İtaliya, Fransa, Almanya, Yaponiya bu ölkələrdir. Təbii ki, bu ölkələrdə həm iqtisadiyyatın birinci sektoru, həm də dördüncü sektoru mövcuddur. İstənilən ölkədə bu sektor demək olar ki, əsas ölkələrdə bu sektorlar mövcuddur. Yəni, 4 sektorun 4-ü haqqında da məlumatınız var. Sektorlar əsas etibarilə iqtisadi sektorlar insanların fəaliyyəti, yəni insanların yəni təsərrüfata olan təsiri,
Misal üçün, birinci sektorda daha çox xam malçı və kənd təsərrüfatçı sahələr var. Təbii ki, bu ölkələrdə demək olar ki, var hamısında. Az ola bilər, amma var, mövcuddur. İkinci sektor sənayedir, sənaye də var, təbii ki. Üçüncü sektor təbii ki, xidmət sahələrdir, var, mövcuddur. Dördüncü sektor isə təbii ki, texnologiyadır, yüksək texnologiyadır. Bu ölkələrdə inkişaf etmiş ölkələrdir. Deməli, birinci şərt doğru fikirdir, bizə düzgün olmayan fikirlər lazımdır. İkinci şərt, Peru Respublikasının ərazisindən axan çaylar iki okean hövzəsinə məxsusdur. Peru Cənubi Amerikanın qərb tərəfində yerləşir. Peru, təbii ki, Peru'nun ərazisindən, yəni Ant dağlarından başlayır. Yəni Peru, daha doğrusu, üzr istəyirəm, deməli Peru, deməli ölkəsi Ant dağlarında yerləşir. Yəni Perudan axan çaylar həm Atlantik okeana gələ bilir və eyni zamanda Perudan başlayan çaylar Sahil okeana gələ bilir. Yəni ikinci fikir doğru fikirdir. Üçüncü fikirlə nəzər yetirsək, ölkəmizdə şaxtaxtı, toğanalı, göydərə, faydalı qazıntı yatağlarının xam malları metallurgiya sənayesində istifadə edilir. Təbii ki, burada travertin yatağı var, eyni zamanda kürd yatağı var. Bunlar əlbəttə ki, bizim ölkəmizdə metallurgiya sənayesində xam mal kimi istifadə edilmir. Üçüncü fikir düzgün olmayan fikirdir. Üçüncü fikir bizə vacibdir. Üçüncü fikri seçirik. Sonra dördüncü fikrə nəzər yetirsək görə bilərik ki, Orta Araz və Lənkəran fitosorafi vilayətlərində dağ kserofit bitkiləri qurşaq əmələ gətirir. Deməli, Orta Araz və Lənkəran. Əlbəttə ki, Orta Araz və Lənkəran təbii vilayətlərində deməli, dağ kserofit bitkiləri qurşaq əmələ gətirir ifadəsi doğrudur. Burada yenə texniki bir xəta olub. Doğrudur, təbii ki, 5-ci Qarabağ iqtisadi rayonu 4 iqtisadi rayonla həmsərhəddir. Bəli, Qarabağ iqtisadi rayonu 4 iqtisadi rayonla həmsərhəddir və Bellingshausen, deməli Davis və Amundsen dənizləri Sahil okeana aiddir. Burada 6 yanlışdır. Yəni 6 yanlışdır. Niyə görə? Çünki Bellingshausen, Davis və Amundsen dənizləri Sahil okeana aiddir ifadəsi əlbəttə ki yanlışdır. Çünki Davis dənizi aiddir Hind okeanına. Təbii ki burada da bizim doğru cavabımız əlbəttə ki düzgün olmayan fikirlər, 3-6-cı fikirləri biz qeyd etmiş olduq, təbii ki. 9-cu sualda verilmiş fikirlərdən doğru olanları seçin. Əlbəttə ki, verilmiş fikirlərdən doğru olanlar hansılardır? Birinci, yer kürəsinin orbit müstəvisində meyilli bucağının dəyişməsi nəticəsində bütün işıqlanma qurşaqlarının sahələri artır. Əlbəttə ki, yer kürəsi öz orbit müstəvisinə meyilli bucağı hal-hazırda 66.5 dərəcədir və bu 66.5 dərəcə meyillik bütün işıqlanma qurşağının sahəsinin artmasına gətirib çıxara bilməz. Yəni, bu meyillik əlbəttə olduğu kimi, hal-hazırda bizdə 5 işıqlanma qurşağı var, 1 tropik, 2 mülayim, 2 qütb işıqlanma qurşaqları və burada bilirsiniz ki, bu işıqlanma qurşaqlarının, yəni meyilli dəyişərsə, əgər orbit müstəvisində meyilli, işıqlanma qurşaqlarının sərhədləri dəyişə bilər. Yəni bu dəyişmə nəticəsində biri artacaq, mütləq biri azalacaq. Birinci fikir, bizdən doğru olan fikirləri soruşur, birinci fikir doğru deyil. İkinci fikir, Hilmənd çayının su toplayıcı hövzəsi mülayim işıqlanma qurşağında yerləşir. Təbii ki, Hilmənd çayının su toplayıcı hövzəsi mülayim işıqlanma qurşağında yerləşir, doğrudur. Çünki Hilmənd çayı özü yerləşir, deməli, subtropik və mülayim işıqlanma qurşağında, daha doğrusu iqlim qurşağında yerləşir. Əsasən subtropik iqlim qurşağında və mülayim işıqlanma qurşağında yerləşir. Hilmənd çayı Əfqanistan və İran ərazisindədir. Onlar da tropika uyğun gəlmədiyi üçün, yəni Hilmənd çayının su toplayıcı hövzəsi mülayim işıqlanma qurşağında yerləşir, doğrudur. Üçüncü şərtdə qeyd olunub ki, Etna, Krakatau və Hekla vulkanları sürdüyü lavaları əsası tərkiblidir. Yəni Etna, Hekla və Krakatau vulkanların püskürdüyü lavalar əsas tərkibli. Burada da yenə Etna və Krakatau vulkanlarının püskürdüyü lavaları turş tərkiblidir, yəni strato vulkanlardır. Amma Hekla vulkanının püskürdüyü lavalar əsas tərkiblidir. Yəni üçüncü fikirdə də tam doğru deyil. Çünki Krakatau ilə Etna əsası, Krakatau və Etna turş tərkibli, Hekla isə əsas tərkiblidir. Üçüncü fikirdə təbii ki doğru deyil. Dördüncü fikirə nəzər yetirsək, görə bilərik ki, antiklonun mərkəzində yüksək təzyiq mövcud olur və cənub yarım kürəsində saat əqrəbi istiqamətində hərəkət edir. Antiklon yüksək təzyiq sahəsidir, adından məlumdur. Yəni, antiklon, antiklonun əksidir. Deməli, yüksək təzyiq sahəsidir, mərkəzində yüksək təzyiq olur. Mərkəzdən kənara doğru hava kütlələri hərəkət edir və
O şimal yarım kürəsində saat əqrəbi istiqamətində hərəkət etsə də, cənubda saat əqrəbinin hərəkətinin əks üzrə hərəkət edir. Yəni saat əqrəbinin əks üzrə hərəkət edir daha doğrusu. Deməli dördüncü fikir də burada bildiyiniz kimi yanlış fikirdir. Beşinci fikrə baxıram. Deməli Lagos limanının yerləşdiyi ölkə OPEC təşkilatının üzvüdür. Lagos limanı OPEC təşkilatının üzvüdür. Əlbəttə ki Lagos limanı Nigeriya ölkəsinə məxsusdur. Nigeriya neft ixraz edən ölkədir və eyni zamanda OPEC təşkilatının üzvü sayılır. 5-ci fikir doğrudur. 6-cı fikir isə Mingəçevir su anbarının tikilməsi nəticəsində ölkəmizdə şoran torpaqların sayısı artmışdır. Siz bilirsiniz ki, su anbarları tikiləndə əsas da bizim kimi, yəni quraq iqlim şəraitində yerləşən ölkələrdə su anbarları tikildiyi zaman onların suyun, yəni anbarların filtrasiyası olur torpağa və sonra torpaqda olan suyun buxarlanması baş verir. Nəticə itibarilə rütubətlənmə əmsal vahiddən kiçik olan ərazilər üçün, quraq ərazilər üçün şoranlaşma yaranır. Əsasən Azərbaycanda Mingəçevir su anbarı tikiləndən sonra deməli çoxlu şoranlıq ərazilər, daha çox, yəni şoranlıq ərazilərin sahələri artmışdır. 2, 5, 6 doğru fikirdir. Bu da yeni A bəndində qeyd olunub. 10-cu sualda düzgün olmayan fikirləri müəyyən edin. Birinci şərt bundan ibarət, fikir bundan ibarətdir ki, okean səthində izoqamin və izoqalinlər arasındakı əlaqə düz mütənasibdir. Yəni izoqamin və izoqalinlər arasında əlaqə düz mütənasibdir. Təbii ki, siz bilirsiniz ki, okean səthində buxarlanma qabiliyyəti ilə buxarlanma arasında fərq yoxdur. Yəni sıfıra bərabərdir. Eyni zamanda orada buxarlanma qabiliyyəti nə qədər çox artarsa, duzluğun miqdarı isə azalar, bu düz mütənasibdir, doğru fikirdir birinci. İkinci fikir, kanyonların yaranmasında surların yatım ardıcılığı çox əhəmiyyətlidir. Yəni kanyon, bilirsiniz ki, kanyonlar daha çox dağ çayları üçün xarakteristik. Kanyonların yaranmasında çökmə surlar üstünlüyü təşkil etməlidir və bununla bərabər surların yatım ardıcılığı düzlüşü mövcud olmalıdır. Misal üçün qeyd edə bilərəm ki, Böyük Qafqazın şimal-şərq yamacında kanyonlara daha çox rast gəlinir, amma Cənub yamacında rast gəlinmir demək olar ki. Niyə görə? Çünki Böyük Qafqazın şimal-şərq yamacından, yəni əsasən Baş Qafqazdan başlayan çaylar yan sislərini kəsib keçir və kanyonları əmələ gətirir. İkinci fikir doğrudur. Üçüncü fikirə nəzər yetirirəm. Ölkəmizdə günəş şüalarının düşmə bucağının maksimum olduğu ay ilə orta temperaturun ən yüksək olduğu ay eynidir. Azərbaycanda maksimum günəş şüalarının düşmə bucağı əsasən 22 iyun tarixində müşahidə edilir. Təbii ki, 22 iyun tarixində, amma Azərbaycan Respublikası ərazisində, ölkəmizdə təbii ki, ən isti ayın orta temperaturu ən yüksək olur iyun deyil, iyul ayında, yəni ikinci ayda. Üçüncü sual, üçüncü fikir doğru deyil. Dördüncü fikirə baxırıq, Padan ovalığı ilə Turan ovalığı Cavan platformada yerləşir. Padan və Turan ovalıqları. Gəlin baxaq, Padan ovalığı bilir ki, İtaliyada yerləşir və Turan ovalığı isə Xəzərin sağ tərəfindədir. Yəni, Padan ovalığı geosignalda, Turan ovalığı isə Cavan platformadadır təbii ki. Ona görə dördüncü fikir də yanlışdır. Beşinci fikir, Mərkəzi Aran İqtisadi rayonu heç bir xarici ölkə ilə həmsərhəd deyil, bu fikir doğrudur. Yeni İqtisadi rayonlar bölgüsünə əsasən Mərkəzi Aran İqtisadi rayonu heç bir xarici ölkə ilə həmsərhəd deyil. Altıncı fikirə nəzər yetirdik, görürük ki, kağız, qibidar, kanifol, faner və spirt meşə sənayesinin kimyəvi emalına aiddir. Yəni burada biz baxa bilərik ki, kağız, qibidar, kanifol, spirt, bunlar kimyəvi emala aiddir, lakin faner daha çox, faner ümumiyyətlə mexanika emala aiddir. Bu arada meşə sənayesi iki yerə bölünür, kimyəvi emal və eyni zamanda mexaniki emal olaraq bölmək olur. Bu da doğru cavab A bəndində qeyd olunub. Və 11-ci sualda qeyd edilir ki, düzgün olmayan fikirləri müəyyən edin yenə. Birinci, şimal yarım kürəsində mülayim iqlim qurşağının, yalnız dəniz iqlim tipində yanvar ayının orta temperaturu 0 dərəcə Selsiyusdan aşağı enmir. Yəni şimal yarım kürəsində bildiyiniz kimi mülayim iqlim qurşağının 4 iqlim tipi var. Mülayim dəniz, mülayim kontinental, kontinental və ya kəskin kontinental və musson. Bunlar içərisində yalnız mülayim dənizdə temperatur 0 dərəcə Selsiyusdan aşağı enmir. Digərlərində isə yanvar ayının orta temperaturu 0 Selsiyusun altında olur. Söhbət şimal yarım kürəsindən gedir. Birinci ifadə doğrudur. Deməli, ikinci ifadəyə nəzər yetirək.
kənd təsərrüfatında çalışan bir işçinin ərzaqla təmin edə biləcəyi insanların sayının daha çox olduğu ölkələrdən biri İsraildir. Bəli, biz burada ümumiyyətlə İsrailin inkişaf etmiş ölkə olduğunu bilirik və inkişaf etmiş ölkələrdə biotexnologiya və kənd təsərrüfatında tətbiq edilən texnologiyalar, yeni texnologiyalar onların həmin ölkələrdə əlbəttə bir nəfərin daha çox insanın deməli kənd təsərrüfatı ehtiyaclarını istehsal eləməsinə imkan yaradır. Bunu bilə bilərik. Məsələn, inkişaf etmiş ölkələrdə kənd təsərrüfatının faizi çox aşağıdır, amma faizin aşağı olması onların heç də zəif olması demək deyil. Yəni onların faizi aşağıdır, çalışanların faizi aşağıdır, yəni işçilərin faizi aşağıdır, kənd təsərrüfatında çalışan iqtisadi cəhətdən fəal əhalinin faizi aşağıdır, amma ümumilikdə onların yəni iş keyfiyyətləri daha yüksəkdir. İkinci fikir də doğrudur. Üçüncü fikir Qara və Xəzər dənizlərinin yerində nəhəng Sarmat dənizi mövcud olmuşdur. Bilirsiniz ki, Qara və Xəzər dənizləri təbii ki, vaxtilə Tetis okeanının dalğaları olub, amma 10 milyon bundan əvvəl həmin hissədə Sarmat dənizi mövcud olub. Bu fikir də doğrudur. Dördüncü fikirə nəzər yetirək, Evenklər, Monqollar və Qaqauzlar eyni dil ailəsinə mənsub deyil. Yəni Evenklər, Monqollar, Qaqauzlar hər üçü eyni dil ailəsinə malikdir. Yəni eyni dil ailəsinə mənsubdur daha doğrusu. Bunlar Altay dil ailəsinə mənsubdurlar. Lakin Evenklərlə Monqollar Monqol qrupuna, Qaqauzlar isə Altay dil ailəsinin türk qrupuna mənsubdurlar. Amma bütün anlamda yəni bunlar Altay dil ailəsinə mənsubdur. Dördüncü ifadə yazıb ki burada yazıb qeyd olunub ki təbii ki mənsub deyil. Amma əslində mənsubdurlar. Deməli, dördüncü fikir yanlış olacaq. Beşinci fikirə nəzər yetirək. Şerf düzənliklərində qranit qatı mövcud deyil. Yəni, şerf düzənliklərində qranit qatı mövcud deyil ifadəsi yanlışdır. Çünki şerf düzənlikləri adından məlumdur, materik dayazlığı, başqa adından materik dayazlığı olaraq qeyd olunur şerf düzənlikləri. Yəni, materik tipli yer qabığı olduğu üçün orada mütləq qranit qatı mövcud olacaq. Ola bilər ki, şerf düzənliklərində qranit qatının qalınlığı, misal üçün, tutaq ki, materikin digər quru hissələrində olan qranit qatının qalınlığından az ola bilər, amma nəticə etibarilə mövcuddur. Təbii ki, burada yəni 5-ci fikir yanlışdır. 6-cı fikirə nəzər yetirsək, fitomeliorativ tədbirlər həyata keçirilərək sürüşmələrin qarşısını nisbətən də olsa almaq mümkün deyil. Yəni burada fitomeliorativ tədbirlər əlbəttə ki, bitkilərlə təbiətin, yəni torpaqların bərpasıdır. Əlbəttə torpaqları bitkilərlə bərpa edərkən təbii ki, sürüşmələrin qarşısını almaq mümkündür. Bilirsiniz ki, ağacların, kolların, otların kökləri torpaqların müəyyən qatlarına nüfuz edərək orada olan sular ilə qidalanır və nəticə etibarilə öz kökləri ilə torpağı möhkəmləndirir. Deməli, 6-cı fikir də doğru deyil. Bizdən də sualın şərtində düzgün olmayan fikirləri müəyyən etməyimiz soruşulur və nəticə etibarilə burada doğru cavab 4, 5 və 6 A bəndində qeyd edilmişdir. 12-ci sual. Düzgün olan bəndi müəyyən edin. Birinci şərtdə qeyd olunub ki, okeanlarda buxarlanma ilə buxarlanma qabiliyyəti arasındakı ən böyük fərq tropik enlişlərdədir. Siz bilirsiniz ki, okeanlarda buxarlanma ilə buxarlanma qabiliyyəti arasında, yəni demək olar ki, fərq yoxdur. Əsas da tropik enlişlərdə buxarlanma qabiliyyəti nə qədərdirsə, buxarlanma da o qədərdir. Yəni birinci şərt, əlbəttə ki, burada qeyd etdiyimiz kimi düzgün olan bənd, yəni birinci şərti biz düzgün olan bəndə qeyd edə bilmərik. Çünki okeanlarda buxarlanma ilə buxarlanma qabiliyyəti arasındakı ən böyük fərq tropik enlişlərdədir, yanlışdır. Yəni orada fərq yoxdur. Birinci fikir yanlışdır. İkinci fikirə baxaq. Sumatra, Yava, odlu torpaq, Tasmaniya və İslandiya adalarının sahilləri iki okean suları ilə yuyulur. Təbii ki, Sumatra adası, Yava adası, Hind və Sakit okean, odlu torpaq adası, Atlantik və Sahil okeanla, Tasmaniya adası Hind və Sahil okeanla, İslandiyada isə Şimal buzlu və Atlantik okeanı ilə yuyulur. İkinci fikir doğrudur. Üçüncü fikir, ölkəmizdə istehsal olunan elektrik enerjisinin əsas hissəsi SES-in, yəni su elektrik stansiyalarının payına düşür. Yanlışdır. Azərbaycanda istehsal edilən elektrik enerjisinin daha çox hissəsi, daha çox payı əlbəttə ki, su elektrik stansiyalarının deyil, İES-lərin payına düşür, İES-li elektrik stansiyalarının. Yəni, burada üçüncü fikir doğru deyil. Dördüncü fikirə nəzər yetirsək, transgresiya baş verdikdə yer kürəsinin orta illik temperaturu artar.
Əlbəttə ki, biz bilirik ki, yer kürəsində vaxtilə transgressiya və reqressiya hadisələri davam olub və davam etməkdədir. Transgressiya dəniz hövzələrinin, yəni dəniz suyunun artmasıdır. Dəniz suyunun artması dənizlərin istilik tutumunun artması ilə nəticələnir. Və bu zaman da transgressiya baş verdikdə yer kürəsinin orta illik temperaturu artacaq. Çünki suyun istilik tutumu qurunun istilik tutumundan daha çoxdur. Su səthini yəni. Dördüncü fikir doğrudur. Və beşinci fikirdə deyir ki, əlvan metal filizləri və konsentratlarının başlıca daşma istiqamətlərindən Yamayka, ABŞ, Çili, Yaponiya istiqamətləri ola bilər. Deməli, burada biz yenə baxırıq. Beşinci fikirə doğrudur. Çünki Yamaykadan ABŞ-a daşınma ola bilər və Çili'dən eyni zamanda Yaponiya istiqamətində daşınma ola bilər. Bu da doğru fikirdir. Altıncı fikirdə isə qeyd olunub ki, yalangoz və qovaq ağacları ölkəmizin dağ meşələri üçün xarakterik bitkilərdir. Yəni yalangoz və qovaq ağacları Azərbaycanda Tuqay meşələri üçün xarakterikdir. Bu da düzənlik ərazilərə aiddir. Deməli, burada da bizim doğru cavabımız 2, 4, 5 A bəndi olacaq təbii ki. Və 13-cü sualda bizdən yenə soruşur ki, düzgün olan fikirləri müəyyən edin. 13-cü sualın birinci şərtində qeyd olunur ki, Orinoko və Parana çaylarının mənsəbləri eyni işıqlanma qurşağında yerləşir. Bilirsiniz ki, Orinoko çayı Cənubi Amerikanın şimal hissəsində, Parana çayı cənub hissəsindədir. Bunların mənbələri eyni işıqlanma qurşağında yerləşə bilər, amma mənsəbləri əsla eyni işıqlanma qurşağında yerləşmir. Yəni Orinoko çayının mənsəbi tropik işıqlanma qurşağında yerləşir, amma Parana çayının mənsəbi əsasən mülayim işıqlanma qurşağında yerləşir. Deməli, birinci şərt doğru deyil. İkinci şərt, udulan və əks olunan radiasiyanın ən böyük kəmiyyəti su səthinə aiddir. Bəli, bu ifadə doğrudur. Həm udulan radiasiyanın ən böyük kəmiyyəti suya aiddir. Su maye halda olduqda daha çox səth udur və eyni zamanda daha çox əks etdirir. Yəni, bərk halda olanda daha çox əks etdirir. İkinci fikir doğrudur. Üçüncü fikrə nəzər yetirsək, çayın orta meyilliyi yalnız çayın düşməsindən asılıdır. Bilirsiniz ki, çayın orta meyilliyi yalnız düşmədən asılı deyil. Çayın orta meyilliyi eyni zamanda çayın deməli düşməsindən deyil, onun uzunluğundan asılıdır. Çünki çayın orta meyilliyimizi tapmaq üçün çayın düşməsini uzunluğuna bölməliyik. Düşmə bölünsün uzunluq olmalıdır. Dördüncü şərtdə qeyd olunub ki, Taxmulco deməli, Taxmulco, Ruiz və Kotepaxi vulkanları eyni qitədə, lakin fərqli materikdə yerləşirlər. Təbii ki, Taxmulco Şimali Amerikada, Ruiz və Kotepaxi Cənubi Amerikada yerləşsə də, materik olaraq onlar ikisi eyni qitədə yerləşirlər. Yəni, bu qitələr hansıdır? Təbii ki, bu qitələr, yəni bu qitə daha doğrusu Cənubi Amerika qitəsidir, 2, 4. Və beşinci fikirə nəzər yetirsək, deməli, burada qeyd olunub ki, Böyük Qafqaz dağlarında vulkanogen efüziv sökmə sularına rast gəlinir. Bu ifadə də doğrudur. Böyük Qafqaz dağlarında vulkanogen, yəni efüziv mənşəli sökmə sular vardır. Böyük Qafqazda əslində vulkanik sular azdır, amma vulkanogen efüziv mənşəli sulara az da olsa rast gəlinir. Beşinci fikirdə doğrudur. Altıncı fikirdə isə Finlər Hind-Avropa dil ailəsinə mənsubdur. Yəni Finlər Bildiyiniz kimi Hind-Avropa dil ailəsinə deyil, Ural-Yukadir ailəsinə mənsubdur Fin xalqı. Yəni burada da bizim doğru cavabımız 2, 4 və 5-dir. 14-cü sual. Düzgün olmayan fikirləri müəyyən edin. Birinci, Amazon və Konqo çaylarının hər ikisində astana və şəlalələr çox rast gəlinir. Bilirsiniz ki, astana və şəlalələrə rast gəlmək üçün çaylarda kristalik nöqrələr səthə çıxmalıdır. Amazon çayında əsasən çökmə surlar üstünlük təşkil etdiyi üçün orada yəni biz daha çox çökmə surları görə bilərik və çökmə surlarının çox olduğu yerlərdə astanalar və şəlalələr çox rast gəlinmir. Amma Konqo çayının kəsdiyi ərazi, kristalik nöqrənin səthə çıxdığı ərazilərdə orada astanalara və şəlalələrə daha çox rast gəlmək mümkündür. Deməli, burada birinci fikir doğru deyil, doğru olmayan fikirdir. Çünki
Bu Amazon'da mevcut değil. Yani çok rast gelinebilmez ama Kongo'da çok rast gelinebilir. Birinci fikir, tabii ki doğru olmayan fikirdi. İkinci fikir, deniz mühitinde müxtəlif organizmlerin yetiştirilmesi marikultur adlanır. Bilirsiniz ki, bir çox inkişaf etmiş ölkələr, hətta inkişaf etmekte olan ölkələrdən də var bunların içərisində, dəniz mühitində müxtəlif orqanizmlər yetişdirirlər. Yəni onlar fikirləşirlər ki, dəniz var və biz onları qidalandıraraq və mühafizə edərək müxtəlif məhsullar yetişdirib, orqanizmlər yetişdirib öz ehtiyaclarımızı təmin edə bilərik. Və ona görə də ikinci fikir doğru sayılır. Üçüncü fikir qeyd edilir ki, Çinin iqtisadi inkişaf modelinə görə mərkəzləşdirilmiş dövlət planlaşdırılması ilə bazar münasibətləri uyğunlaşdırılması həyata keçirilir. Yəni Çin fərqli bir iqtisadi inkişaf modeli sərgiləməkdədir və burada təbii ki Çində sosializm sistemi olduğu üçün mərkəzləşdirilmiş dövlət planlaşdırılması mövcuddur. Amma Çin dünya bazarına çıxmaq üçün mütləq bazar münasibətlərinə uyğunlaşması lazımdır. Yəni Çin əgər bazar münasibətlərinə uyğunlaşmasaydı, bugün dünyada kifayət qədər böyük xarici bazara hakim ola bilməzdi. Yəni üçüncü fikir doğrudur. Dördüncü fikir qeyd olunub ki, dördüncü fikirdə Badland ərazilər ümumiyyətlə kənd təsərrüfatı üçün yararsızdır. Qeyd etmək istəyirəm ki, kənd təsərrüfatı yalnız əkinçilikdən ibarət deyil. Eyni zamanda kənd təsərrüfatı heyvandarlıqdan ibarətdir və qoyunçuluq Badlandlərin yayıldığı ərazilərdə daha yaxşı inkişaf etdirilə bilər. Azərbaycanda da Badlandlərin olduğu ərazilərdə qoyunçuluq otlaq heyvandarlıq olaraq inkişaf etdirilir. Yəni burada dördüncü fikir əlbəttə ki, dördüncü fikir yanlışdır. Bedlinin əraziler ümumiyyətlə kənd təsərrüfatı üçün yararsızdır fikri yanlışdır. Gələk 5-ci fikrə, işğaldan yeni azad edilmiş ərazilərimizdə qışı soyuq keçən yarım səhra və quru çöl iqlim tipinə rast gəlinir. Bilirsiniz ki, ümumiyyətlə işğaldan azad olunan ərazilərdə qışı soyuq keçən yarım səhra quru çöl iqlimə rast gəlinmir. Yəni biz bilirik ki, qışı soyuq keçən yarım səhra quru çöl iqlimi əsas etibarilə Naxçıvan ərazisində arazboyu düzənlikdə qismən də bir nöqtə kimi, xəritədə bir nöqtə kimi qeyd olunub Talış dağlarında. Yəni 5-ci şərt doğru deyil. 6-cı şərtə nəzər yetirək, atmosferdə olan aerozollar duman və buludun əmələ gəlməsi üçün kondensasiya nüvəsi rolunu oynayır. Bu ifadə doğrudur. Əlbəttə ki, aerozollar müəyyən formada yer səthindən yuxarıya doğru qalxırlar və yüngül olduqları üçün onlar yer səthinə gəlib çıxa bilmirlər. Amma sonunda onlar yəni yağışın bir kondensasiya nüvəsi olaraq iştirak edə bilirlər. Doğru cavab 1, 4, 5. Yəni aid olmayan cavab 1, 4, 5-dir. A bəndində qeyd olunur. 15-ci sual. Düzgün olan ifadələri müəyyən edin. Birinci şərt. Qızlağac Milli Parkı Kür Tektonik Çeşmə Zonasında yerləşir. Yəni Qızlağac Milli Parkı Kür Tektonik Zonasında yerləşir. Əlbəttə bu ifadə düzgündür. Yəni Qızlağac Milli Parkı Kür Tektonik Zonasında yerləşir. Əlbəttə düzgündür. İkinci, Niger çayının mənsəbində olan təbii zonanın rütubətlənmə əmsalı mənbəyində olan təbii zonanın rütubətlənmə əmsalından daha kiçikdir. Bildiyimiz kimi Niger çayının mənsəbində olan təbii zonanın mənsəbi təbii ki ekvatorial iqlim qurşağında yerləşdiyi üçün Niger çayının mənsəbində olan təbii zonanın rütubətlənmə əmsalı mənbəyində olan təbii zonanın rütubətlənmə əmsalından daha kiçik ola bilməz. 2 burada yanlışdır. Sonra baxırıq 3-ə. 3-cü şərt. Yəni Qızlağac Milli Parkı Kür Tektonik Zonasında yerləşir. Yerləşmir. Üzr istəyirəm, yerləşmir ifadəsi var burada. Deməli Qızlağac Milli Parkı Kür Tektonik Zonasında yerləşir. Amma burada qeyd olunub Kür Tektonik Zonasında yerləşmir. Deməli bu düzgün deyil. Sonra 2-ci şərt eyni zamanda düzgün deyil. Çünki Niger çayının mənbəyi düşür əlbəttə ki ekvatorial iqlim qurşağına mənsəbi. Mənsəbi ekvatorial iqlim qurşağına düşür. Mənsəbində əmsal daha kiçik deyil, daha böyükdür. İkinci şərt doğru deyil. Üçüncü şərtə baxıram. Xaçmaz şəhərinin orta illik temperaturu Qəbələ şəhərinin orta illik temperaturundan daha yüksəkdir. Yəni üçüncü şərtdə Xaçmaz şəhərinin orta illik temperaturunun Qəbələ şəhərinin orta illik temperaturundan yüksək olmasını bilmək o qədər də çətin deyil. Çünki Xaçmaz inzibat rayonu daha aşağı yəni relyefdə yerləşir, hündürlüyü azdır. Qəbələ inzibat rayonu hündürlüyü daha çoxdur. İqlim olaraq da Qəbələ mülayim istidə, Xaçmaz isə yarımsərə qurusulda yerləşir. Deməli Xaçmaz şəhərinin orta illik temperaturu Qəbələ şəhərinin orta illik temperaturundan daha yüksək olacaq. Üçüncü ifadə doğrudur. Dördüncü ifadədə qeyd olunur ki, Ladoga gölünü
okeanla əlaqələndirən Neva çayıdır. Yəni Ladoga gölü bilirsiniz ki, Sankt-Peterburq şəhərinin yaxınlığında, yəni orada Neva çayı var. Neva çayı Sankt-Peterburq şəhərinin yəni yaxınlığında yerləşir eyni zamanda. Neva çayı Ladoga gölündən başlayaraq tökülür Fin körfəzinə və bu zaman da Neva çayı ilə Ladoga gölü, əlbəttə ki, Neva çayı Ladoga gölü ilə okeanə əlaqələndirir ifadəsi doğrudur, 4 doğrudur. 5-ci Kabarda-Balkar Muxtar Respublikasının paytaxtı Ufa şəhəridir. Kabarda-Balkar Şimali Qafqazda yerləşən bir ölkədir və onun da paytaxtı əlbəttə ki Ufa şəhəri deyil, Nalçıq şəhəridir. 5-ci fikir yanlışdır. 6-cı fikir isə İsrail dövləti NATO hərbi blokunun üzvü deyil. Yəni İsrail dövləti doğrudur. Yəni ola bilər Amerika Birləşmiş Ştatları ilə müttəfiq ola bilər, amma NATO hərbi blokunun üzvü deyil. Doğru cavabımız burada da A bəndi 3 4 6 kimi qeyd olunmuşdur əsas etibarilə. Növbəti sualımız deməli Növbəti sualımız 16-cı sualdır. Düzgün olmayan ifadələri müəyyən edin. Əlbəttə ki, rütubətli həmişəyaşıl ekvatorial meşələr təbii zonasında yaruslu meşələr mövcuddur. Bu doğru fikirdir. Bilir ki, yaruslu meşələr mərtəbəli meşələrdir. Ekvatorial iqlim qurşağında yaruslar bir neçə metrdən başlayıb bir neçə 10 metrlərlə ifadə oluna bilər, yəni göstərilə bilər. Bu birinci fikir doğrudur. İkinci fikrə nəzər yetirsək görə bilərik ki, Eti dövründə, yəni Elmi Tenkin Qlab dövründə nəqliyyatda kontinerləşmə prosesi nəqliyyat növlərinin inkişafına təkan vermişdir. Bəli, kontinerləşmə doğru fikirdir. Çünki kontinerləşmə olanda artıq inkişaf etmiş və etməkdə olan ölkələr öz məhsullarını çox rahatlıqla daşıya bilirlər. Yəni hal-hazırda gəmi nəqliyyatında, eyni zamanda qatar nəqliyyatında bu kontinerləşmə ön plandadır. Yəni məhsulların zədəsiz və heç bir xəsarət olmadan çatdırılması təbii ki, nəqliyyatın inkişafına təkan verib bu kontinerləşmə prosesi. 2 doğrudur. 3-cü Lesotho və Eswatini, yəni Swaziland keçmiş adı ilə tam anklav ölkələrdir. 3-cü fikir yanlışdır. Lesotho tam anklav, amma Eswatini isə tam anklav deyil. Çünki onun Eswatininin həm Çarla, eyni zamanda Mozambiklə sərhəd olduğunu deyə bilərik. 4-cü fikirdə isə Günlük, Qapıcıq və Gəncə fitosorafi rayonları eyni ölkə ilə həm sərhəddir ifadəsi doğrudur. Çünki Günlük, Qapıcıq deməli yerləşir Naxçıvan, Orta Araz ərazisində, Gəncə də eyni zamanda Kiçik Qafqaz dağlarında iki Ermənistanla sərhəddir. 4 doğrudur. 5-ci fikrə baxırıq. Makedoniya və Laos ölkələri məhəlli sularına malikdir. Yəni məhəlli sular haqqında sizin məlumatınız var. Bilirsiniz ki, məhəlli sular 12 millik bir ərazidir. Ümumiyyətlə Makedoniya və Laosun məhəlli suları ola bilməz, çünki onlar yerləşirlər materikin daxilində. Makedoniya cənub-şərqi Avropada, yarımadada yerləşsə də o materikin daxili sayılır. Yəni dünya okeanına çıxışı yoxdur. Eyni zamanda Laosda, cənub-şərqi Asiyada, Hindçin yarımadasında yerləşir, amma dünya okeanına çıxışı yoxdur. 5-ci fikir də səhvdir. Və 6-cı fikrə baxsaq, dövrü işsizlik təbii işsizlik sayılır. Ümumiyyətlə 6-cı fikir yanlışdır, çünki işsizlik 3 cür olur. 3 formada qeyd olunub bizim vəsaitlərimizdə, dərs vəsaitlərimizdə. Dövrü, struktur və friksiyon işsizlik. Əlbəttə, struktur və friksiyon işsizliyə təbii işsizlik demək olar. Amma dövrü işsizlik ölkənin iqtisadi böhran yaşamasının nəticəsidir. Ona, yəni biz təbii işsizlik deyə bilmərik. Deməli, 6-cı fikir doğru deyil. Doğru olan, yəni düzgün olmayan cavabımız 3-5-6-dır. 17-ci sualda qeyd olunur ki, düzgün olan bəndi müəyyən edin. İxraz və idxal arasındakı fərq ticarət saldosu adlanır. Birinci şərt. Bu ticarət saldosu haqqında məlumatımız var. Təbii ki, idxalla ixrazın fərqi ticarət saldosu və ya ticarət balansı adlanır. Ticarət balansı mənfi ola bilər, müsbət ola bilər. Birinci fikir doğrudur. Skandinaviya, Labrador, Malakka, Kiçik Asiya yarımadalarının çayları iki okean hövzəsinə aiddir. Bəli, bunların təbii ki, Skandinaviya, Labrador, Malakka yarımadalarının sahillərini iki okean suları yuyur. Avtomatik olaraq bunları seçim eləyə bilərik. Türkiyə, yəni Kiçik Asiya yarımadasında tərəddüd eləsək də, Kiçik Asiyadan başlayan Dəzlə, Fərat çayları Hind okeanına tökülür, Yaşılırmaq, Qızılırmaq, Atlantik okeanına tökülür və təbii ki, bu ikinci fikir də doğrudur. Bir və ikini qeyd edirik. Üçüncü, iceberglər okean sularının duzluğuna təsir etmir ifadəsi doğru deyil. Mütləq edir. Yəni iceberg okeana daxil olur, onun duzluğunun azalmasına səbəb olur. Icebergler böyük buz parçalarıdır. Onlar suda hərəkət etdikcə suyun duzluğuna
nispeten de olsa təsir edir. Üçüncü ifadə səhvdir. Dördüncü ifadə Kürara zıvalığında üst bataqlarına rast gəlinmir. Doğru ifadədir. Çünki Kürara zıvalığı yarım səhra quru çöl iqliminə malikdir. Yarım səhra quru çöl iqlimində alt bataqlar mövcud ola bilər. Qurumsularla qidalana bilər. Dördüncü fikir, əlbəttə ki, Kürara zıvalığında üst bataqlıqlarına rast gəlinmir ifadəsi doğrudur. Dördüncü fikir. Beşinci fikirə qayıdırıq. Şimal yarım kürəsində izotermlər cənub yarım kürəsində müqayisədə daha az yer dəyişir. Əksinə, şimal yarım kürəsində quru sahəsinin böyük olması izotermlərin yayda və qışda daha çox yer dəyişməsinə gətirib çıxarır. Beşinci fikir yanlışdır. Altıncı fikir isə dinamik səbəbdən yaranan bütün təzyiq qurşaqlarında enən hava müşahidə edilir. Bu da yanlışdır. Niyə görə? Çünki termik və dinamik anlayışlarını bilirik və dinamik səbəbdən yaranan təzyiq qurşaqlarına misal üçün tropik yüksək təzyiq, mülayim alçaq təzyiqi biz qeyd edə bilərik. Yəni təzyiq qurşaqlarının hamısında enən hava deyil. Tropikdə enən havasısa, mülayimdə isə bu qalxan hava ilə müşahidə edilə bilir. Növbəti sualımız 18-ci sual. Düzgün olan fikirləri müəyyən edin. Litosfer tavalarının müxtəlif istiqamətdə hərəkətləri nəticəsində bütün okeanların sahəsi böyüyür. Əlbəttə ki, tavalar hərəkət edir materiklərin konfiqurasiyasına uyğun olaraq, materiklərin konfiqurasiyası dəyişir və okeanların hamısının sahəsi böyümür. Burada Atlantik və Hind okeanlarının sahəsi böyüyür, çünki onlarda divergent proses intensiv gedir, amma Şimal Buzlu okean və Sahil okeanı sahəsi isə kiçilir. Birinci fikir doğru fikir deyil. Yəni burada sahil okean materiklərin alt hissəsinə gömülür. Şimal Buzlu okeanda yəni konfiqurasiyaya görə kiçilmə prosesi baş verir. Birinci fikir yanlış fikirdir. İkinci fikir suların kimyəvi tərkibi çay dərələrinin formalaşmasına təsir etmir. Doğru fikir deyil. Niyə görə? Çünki suların kimyəvi tərkibindən asılı olaraq çay dərəsi formalaşa bilər. Məsəl üçün dağlıq ərazilərdə bərk sular varsa V şəkilli dərələr, amma yumşaq sular varsa kanyonvari dərələr əmələ gələ biləcək. Deməli ikinci fikir doğru deyil. Üçüncü fikir, eti dövründə inkişaf etmiş ölkələrin kənd təsərrüfatının tərkibində əkinçiliyin payı artır. Əlbəttə ki, bu fikir yanlış fikirdir. İnkişaf etmiş ölkələrdə elmi texniki inqilab dövründə heyvandarlığın payı artmaqdadır. Çünki bəzi inkişaf etmiş ölkələrin ümumiyyətlə əkinçilik sahələri o qədər də çox deyil. Üçüncü fikir yanlışdır. Deməli, dördüncü fikirə baxırıq. Friksiyon və struktur işsizliyi təbii işsizlikdir. Doğru fikirdir. Bayaq bunu qeyd etmişdim ki, dövrü işsizlik təbii işsizlik deyil, amma friksiyon və struktur işsizliyi, dövrü işsizliyi 4 doğrudur. Beşinci fikir, alternativ enerji mənbələri ekoloji baxımından çox əlverişlidir. Bəli, alternativ enerji mənbələri günəş, külək, geotermal, onlar havanı, atmosferi çox çirkləndirmir, əlverişli sayılır. Və altıncı şərtdə isə inkişaf etmiş ölkələrin bəziləri böyük xammal ixracatçısıdır. Bu fikir də doğrudur. Misal üçün Kanada, Avstraliya, Çar kimi ölkələr böyük xammal ixracatçısıdır. Doğru cavab A bəndidir. 19-cu sualda düzgün olmayan ifadələri müəyyən edindir. Birinci ifadə, çay terasları mənşəyə görə akkumulyativ və denudasiya olur. Bəli, akkumulyasiya və denudasiya prosesləri çayların dərələrində pillevari formalar əmələ gətirir. Akkumulyativ denudasiya fikri doğrudur. İkinci, istilik vermə qabiliyyətinə görə torf yanar şistdən daha böyük əmsala malikdir. Bu fikir də doğrudur, çünki torf 0.5 əmsal, yanar şist 0.3 əmsala malikdir. Üçüncü, çayların öz sahillərinin formalaşdırmasına yerin xəyali oxu ətrafında hərəkət təsir etmir. Doğru fikir deyil, çünki yer xəyali oxu ətrafında hərəkət edərkən şimal yarım kürəsində çaylar sağ sahillərini, cənubda sol sahillərini yumaqdadırlar, daha çox yumaqdadırlar. Amma burada bir məsələ var, yəni surların orada tərkibindən də çox şey asılıdır, xarakterindən də asılıdır. Ola bilər ki, sağ sol sahildə eyni tipli surlar olmasın. Eyni tipli surlar olanda bu daha çox öz əksini tapmaqdadır. Yəni, çayların öz sahillərinin formalaşdırılmasına yerin xəyalıq ətrafında hərəkəti təsir etmir ifadəsi yanlışdır. Sonra, su buxarı saxlanma qabiliyyətlə temperaturasının əlaqə düz mütənasibdir. Doğru ifadədir. Bəli, düz mütənasibdir. Buxarlanma qabiliyyəti artdıqca, yəni su buxarı saxlanma qabiliyyəti temperaturla əlaqəlidir. Beşinci, Şıx, Xaltan və Bədav mineral bulaqları müxtəlif tektonik zonalarda yerləşir. Şıx əsasən Abşeronda, Xaltan Qubada, Bədo İsmailada yerləşir və Böyük Qafqaz tektonik qalxma zonasında yerləşirlər. Deməli, 5-ci fikir yanlışdır. Müxtəlif tektonik deyil, eyni tektonik zonada yerləşirlər. 6-cı fikirdə isə ekvatorial hava kütlələri dəniz və kontinental yarım tiplərə bölünür. İfadə yanlışdır. Ekvatorial hava kütlələri dəniz və okean üzərində isti və rütubətli xarakteri daşıyır və demək olar ki, bu hava kütlələri yarım tiplərə bölünmür. Doğru cavabımız A bəndi 3, 5 və 6. Və nəhayət 20-ci sualımız
Verilmiş fikirlərdən doğru olanları seçin. Birinci şərtdə qeyd edilir ki, Ukrayna dövləti NATO hərbi təşkilatının üzvüdür. Bu doğru deyil. Hal-hazırda Ukrayna ilə müharibələr NATO təşkilatının üzvü olmadığını göstərir. Birinci fikir doğru deyil. İkinci, Azor adaları üzərində formalaşan hava kütlələri ölkəmizdə qış aylarında hakim olur. Bəli, bu mülayim dəniz hava kütlələri Azor maksimum üzərində formalaşır və qış aylarında ölkəmizdə hakim olur. Əlbəttə ki, iki doğru fikirdir. Üçüncü isə Gəncə və Zaqatala Lahıc-Fitsorafi rayonlarında qışı quraq keçən soyuq iqlim tipi müşahidə edilir. Əlbəttə Gəncədə qışı quraq keçən soyuq iqlim tipindən rast gəlinsə də Zaqatala-da bu rast gəlinmir. Doğru fikir deyil. Dördüncü, Cəbrayıl İnzibati rayonu Qarabağ İqtisadi rayonuna daxildir. Bəli, Cəbrayıl İnzibati rayonu Qarabağ İnzibati rayonuna daxil deyil. Çünki Cəbrayıl İnzibati rayonu yeni bölgəyə görə artıq Şərqi Zəngəzura daxildir. Və beşinci şərt isə Günlük Qapıcıq fiziki coğrafi rayonunda günəş radiasiyası bol olsa da agroiqlim ehtiyatları ilə zəif təmin olunub. Bəli, bu fikir doğrudur. Çünki yüksək dağlıqda bol radiasiya var, lakin bilirsiniz ki, yüksək dağlıqda bol radiasiyanın olması agroiqlim ehtiyatlarının təminatının yüksək olması demək deyil. Havanın ortalıq temperaturu aşağıdır. Çünki orada atmosfer sıxlığının az olması havanın istilik saxlama qabiliyyətində mənfi təsir göstərir və böyük miqdarda radiasiya kəmiyyəti olmasına baxmayaraq orta illik temperatur aşağı olur. 5 doğru fikirdir. 6-cı fikir isə Türkiyə G20 ölkələr qrupuna daxildir və bəli bu fikir də doğru fikirdir. Təbii ki Türkiyə Respublikası, Türkiyə Cümhuriyyəti G20 ölkələr qrupuna daxildir. G20 ölkələr qrupuna daxil olmasın dövlətin həm ümumdaxili məhsulu, eyni zamanda onun iqtisadi, siyasi, sosial gücü də ortaya qoyulmaqdadır. Bugünkü webinarımızın sualları yəni bu qədər. Biz əsas burada nəzərdə tutmuşduq daha çox yəni kompleks biliklər tələb edən sualların izahına və onları da biz bugün webinarımızda yerinə yetirmiş olduq. Diqqətinizə görə çox sağ olun.